Xarici media nümayəndələri işğaldan azad edilmiş Ağdam rayonuna səfər ediblər. Xarici jurnalistler Ağdamda erməni vandallığı ilə tanış olublar. Ağdamın indiki vəziyyəti, burada işğalçı Ermənistanın törətdiyi vəhşiliklər, eləcə də tarixi, dini və mədəni abidələrimizin vandalizmə məruz qalması barədə müşahidələr aparıblar. Onlar Ağdamda Cümə məscidində də olublar. İşğal edilən ərazilərdəki digər tarixi tikili və abidələr kimi Cümə məscidinin də ermənilər tərəfindən vandalizmə məruz qalmasını onlar öz gözləri ilə görüblər. Səfər çərçivəsində xarici jurnalistler Ağdamda fəaliyyət göstərən Türkiyə-Rusiya birgə monitoring mərkəzində də olublar. Mərkəzdə hərbçilərin fəaliyyəti ilə yaxından tanış olan media nümayəndələri, həmçinin onların məişət şəraiti, istirahət və asudə vaxtlarını necə keçirməsini də lentə alıblar. Şimdi Ağdam tabii ki biliyoruz ki savaşın çok çetin geçtiği, çok zorlu geçtiği bir bölgeydi. Bundan da öncesi 30 yıllık işgal döneminde darmadağın edilmiş, harabeye çevrilmiş bir bölge. Gerçekten bu haberini yaptığımız, hani aylar boyunca 44 gün süren hem savaş boyunca hem de sonrasında haberini yaptığımız bu bölgeyi kendi gözlerimle görmek beni çok etkiledi. Çünkü geriye hiçbir şey kalmamış. Yani yarım saati aşkın bir süre, 40 dakikaya yakın Ağdam'da yol aldık. Ve sadece yani yol boyunca daha detaylara girsek daha uzun sürecekti ve bu sürede karşımıza çıkan tek manzara yıkılmış evlerdi. Geriye kalan sadece taş duvarlardı. Umarım buraya yeniden hayat gelir ve Ağdamlılar hasret duydukları bu güzel bölgeye, bu güzel kente yeniden kavuşur. Şimdi tabii ki başarıyla bitirilmiş bir savaş var. Bundan sonrası daha önemli. Bu önemli süreçte de bu Türk-Rus Ortak Gözlem Merkezi'nin kurulmuş ve faaliyetlerine işte Ocak ayından beri yaklaşık 7 aydır iyi bir şekilde devam etmesi ümit veriyor ve güvence veriyor. Yani Türk askerinin Azerbaycan'da sahada oluyor olması, Türkiye ve Azerbaycan dostluğunun ve aynı zamanda bu savaşın sonrasında yaratılan yeni gerçekliğin, yeni realliğin teminatı açısından da gerçekten çok çok önemli. Ve askerlerimizin burada çok iyi koşullarda görev yaptığını görmek ve bunu da yine Türk izleyicilerine de yansıtacak olmak bizi ayrıca mutlu etti ve gururlandırdı. Qeyd edək ki, Türkiyə-Rusiya birgə monitoring mərkəzi bu il yanvarın 30-undan fəaliyyətə başlayıb. Mərkəzin ümumi sahəsi 4 hektara yaxındır. Ərazidə 65 ədəd modul tipli xidmətin inzibati və yaşayış otaqları var. Bütün otaqlar zəruri avadanlıqlarla su, elektrik və istilik ilə təmin olunub. Ondan əlavə, hər iki tərəfin birgə istifadəsi üçün ümumi monitoring mərkəzi, briefing zalı, 100 nəfərli yeməkxana, tibb məntəqəsi, çamaşırxana, bərbər, dərzi, mağaza da var. Ərazidə su stansiyası, transformator, generator, avtomobil dayanacağı, açıq havada 2 ədəd idman şəhərci, eləcə də 2 ədəd qapalı idman zalı, ərzaq və soyuducu anbarları yerləşir. Bütün əraziyə perimetri boyu hasar çəkilib. 4 ədəd müşahidə nəzarət qülləsi quraşdırılıb. Sutkalıq müşahidələr təşkil olunub.